Və sonda bir elanı nəzərinizə çatdırım. Abşeron rayon polis şöbəsindən verilən məlumata əsasən 20 yaşlı Afət Hətəmova 24.10.2014-cü il tarixdə Abşeron rayonunun Nibar yaşayış massivindəki yaşadıqları evdən çıxıb və bir daha geri qayıtmayıb. 20 yaşlı Afət Hətəmovanın əlamətləri belədir. Boyu 160 cm, arıq bədən quruluşlu, saçları qəhvəyi, gözləri isə şabaldıdır. Evdən çıxarkən onun əynində qara gödəkçə, qara şalvar olub. Odur ki, 20 yaşlı Afət Hətəmovanı itkin düşən gündən sonra görənlərdən və ya onun haqqında hər hansısa bir məlumatı olanlardan 342-02-02, 342-10-27 şəhər və 055-391-02-02 mobil nömrələrinə zəng etməklə xəbər vermələri xahiş olunur.